Sevilip seçilen Meridian Saray'da yeni ile eğlence dolu, mühteşem geçirmek istəyirsinizsa, sizi 31 dekabr saat 19.00'da sarayımıza davet edirik. Gecenin xüsusi qonağı, Türkiye'nin məşhur sevilen müğənnisi Cansever, mühteşem show programı ile sizlerle olacak. Bununla bitmir, gecenin diğer ulduzları Sevda Yahyayeva, İzzet Bağırı, İrada Mehri, Ali Pormehir, Yeni ulduz Aynur Əliyeva, Rüfət Axundov və showman aparıcı müğənni Anar Nəbiyevlə musiqili show proqram sizi gözləyir. Bol-bol hədiyələr, DJ, açıq havada ateş və şanlıq, möhtəşəm süfrəmizdə bir-birindən ləzziz təamlarla yeni ili bizimlə qarşılayın.